22 Avqust 1819-cu ildə Azərbaycanda ilk Alman koloniyası Yelendorf, indiki Göygöl qəsəbəsinin əsası qoyulub. 1817-ci ildə General Yermolov Almanların ilk dəstələrinin Azərbaycana yerləşdirilməsi barədə göstəriş verib. Azərbaycana yerləşdirilən ilk Almanların çoxu Württemberg krallığının sakinləri olub. 1817-1818-ci illərdə Qafqazda təşkil olunan 8 Alman koloniyasından ikisi Yelendorf, indiki Göygöl şəhəri və Annenfeld, indiki Şəmkir şəhəri Şimali Azərbaycanda yerləşirdi. Bu koloniyalardan başqa Almanlar Görgüsfeld, indiki Çinarlı, Grünfeld, indiki Həsənsu, Eichenfeld, indiki İrmaşlı, Traubenfeld, indiki Tovuz şəhəri, Yelizavetinka, indiki Axstafa şəhəri kimi kəndlərdə yaşayırdılar. Qafqaz Almanları tərəfindən Tiflis şəhərində nəşr olunan Qafqaz Post qəzetinin hər bir nömrəsi yuxarıda göstərilən kənd və şəhərlərə çatdırılırdı. Almanlar Azərbaycanda siyasi və ictimai həyatda daim fəal olublar. Azərbaycan Demokratik Respublikası Parlamentinin 9-cu Milli Azlıqlar Fraksiyası 4 üzvündən biri əslən Alman olan Lorenz Kun olub. Lorenz Kun 1884-cü ildə Yelendorf şəhərində anadan olub və bir müddət burada fəaliyyət göstərib. 1918-ci ilin 7 dekabr tarixində Azərbaycan Xalq Cumhuriyyəti Parlamenti öz işinə başlayanda Lorenz Kun da parlamentə qoşulub. O, Azərbaycan almanlarını təmsil edirdi. Avqust fransız fotoqraf, 20-ci əsrin məşhur fotoqrafı, fotorəssam, fotoreportajın və fotojurnalistikanın atası sayılan Henri Cartier-Bresson'un doğum günüdür. Bresson deyirdi, hadisələrin təşkil edilməsinə və səhnələşdirilməsinə dözə bilmirəm. Bu dəhşətdir. Əsli saxtalaşdırmaq olmaz. Həqiqəti sevirəm və həqiqəti də göstərirəm. O incəsənətlə hələ çox gənc yaşlarından maraqlanıb. Rəssam olan dayısı Louis Henri incəsənət haqqında bilgilər verməyə başlayıb. Təəssüflər olsun ki, 1915-ci ildə dayısı vəfat edir. Amma Henri onun məsləhətlərinə əməl etməyə davam edir. Bundan sonra Henri rəssam André Lotun yanında təhsilini davam etdirməyə başlayır. Onun rəssamlıq və qrafikadan aldığı təhsili Bressonun məşhur foto şəkillərində əhəmiyyətli yeri var. İncəsənət və qrafikadan təhsil almağa başladıqdan sonra o 1930-cu ildə Afrikaya səfər edir. 1932-ci ildə Fransaya qayıdan Henri özünü fotoqrafiyaya həsr etməyə başlayır. Həmin ildə Henri Marseldə bazarda yeni olan Leica'nın yüngül 35 mm fotokamerasını əldə edir. 1947-ci ildə Cartier-Bresson həmkarları ilə Fotojurnalistlər Birliyini Magnum Fotonun əsasını qoyub. 1954-cü ildə Louvre Muzeyində özünün ilk foto sərgisini təşkil edib və bu, André Cartier-Bressonun işlərindən ibarət sərgi idi. O, öz işlərini dünyanın ən məşhur muzey və qaleriyalarında sərgiləyirdi. André'nin işlərinin də nəşr edildiyi çoxlu sayda kitablarda çapdan çıxıb.